bir yaşayış kompleksi. Düşünün ki, həm şəhərin mərkəzinə yaxın, həm də şəhər səsküyündən uzaq olsun. Söhbət premium yaşayış kompleksi City Garden Nərmanovdan gedir. Heydər Əliyev prospektinə qısa məsafədə Nəriman Nərmanov metro stansiyası yaxınlığında yerləşən bu kompleksdəki mənzillərin təmirində Groye, Givis, Pritmian kimi bir çox Avropa brendlərindən istifadə olunub. Premium təmiri təhvil verilən mənzillərə illik 6%-dən başlayan 20 ilədək ipoteka krediti ilə sahib ola bilərsiniz. Kompleksin tikinti vəziyyəti haqqında isə daha ətraflı şirkət nümayəndəsindən eşidək. City Garden Nərmanovda təmir və tikinti işləri sürətlə davam edir. Hal-hazırda birinci hissənin tikinti işlərinin 80%-i yekunlaşıb. Demək olar ki, bütün binaların sonuncu mərtəbəsi və dam örtüyü inşa olunur. Eyni zamanda pəncərələr quraşdırılır və fasad işləri görülür. Fasad izolyasiya tədbirləri 40%-ə qədər demək olar ki, yekunlaşıb. Daxili təmirə gəldikdə isə deyə bilərik ki, 6-cı mərtəbəyə qədər santexnik və elektrik işləri tam görülüb.